Cümə gününü Rəsulallaha 100 salavat deyib bu duanı oxuyaq. Allahın salam olsun, salabı vacib bilib alan hər bir Allah bəndəsinə. Rəvayətlərdə buyurulmuşdur ki, cümə günü Rəsulallaha 100 salavat göndərərək bu duanı oxumaq, Əhl-i Beytin hər zaman əməl etdiyi və insanlara tövsiyə etdiyi müstəhəb əməllərdəndir. Günahların üstünün örtülməsini və hədislərdən amanda qalmağı diləyərkən, İmam Səccad əleyhissalamın etdiyi dua, İlahi, Mühəmməd və onun soyuna salam yetir və mənim üçün kəramət yatağı aç. Rəhmətinə daxil et, öz cənnətinin qəlbində mənə yer ver. Məni özündən uzaqlaşdırmaqla xar etmə. Günahlarıma görə əzab vermə. Rəftarıma görə çətinliyə salma. Sirrimi aşkar etmə. Elmimi ədalət tərəzisi ilə ölçmə. Gizli xəbərlərimi görənlərin gözləri önündə aşkar etmə. Aşkar olduqda rüsvayçılığımı səbəb alacaq şeyləri onlardan gizli saxla. Məni huzurunda xar edən şeyləri onlardan məxfi saxla. Razılığın sayəsində dərəcəmə şərəf bəxş et. Əhfinlə ucalığımı kamilləşdir. Məni sağ tərəf sahiblərinin zümrəsinə daxil et. İman yollarını apar. Nicat tapanların sırasında qərar ver. Salihlərin məclisini mənim səbəbimə əbad et. Duamı qəbul et, ey aləmlərin Rəbbi. Ya Allah! 1000 dəfə oxunsa ilahi lütf və çatar, hər mövzuda Allahdan kömək görərsən. Ya Qaffar! Cümə namazından sonra 100 dəfə oxunsa günahları əff olunur, içində olduğun çətinlikləri asanlaşar, qəza və hirs gedər. Ya Rəfiz! Cümə gecəsi 440 dəfə oxunsa xalq arasında hörmətli və sözü dinlənən olar. Ya Basar! Cümə namazından sonra 100 dəfə oxuyanın bəsirət gözü açılar. Sözü və fikri düzgün olar. Çox oxuyanda göz narahatlığı görülməz. Ya Vəliyyü, cümə gecəsi 1000 dəfə oxuyan kimsə Vəliyyüllahdan olar. İşləri asanlaşar. Ya Mühsi, cümə gecəsi 1000 dəfə oxuyanı Cənab Haqq hesab və əzabdan qoruyar. Ya Dar, hər cümə gecəsi Ya Darru Cəlla Cəllalu 100 dəfə oxuyan kimsənin vücudu sağlam olar. Qövmünə yaxın olar. Ya Məlik ki, müqtədir mənə kömək et. Cümə günü axşam azanına 45 dəqiqə qala 100 dəfə oxuyub diləyəni diləsən, Allah diləyəni yerinə yetirər. Cümə günü 1000 dəfə salavat göndərənin qiyamət günü üzü nurani olar. 80 ilik xətaları bağışlanar. Dünyadan getməmiş yuxuda özünü cənnətdəki yerini görür. Allahümmə səllə əla Muhammedin və Ali Muhammed. Cümə və əsr və ya zöhr ilə əsr arasında salavat göndərmənin savabı 70 həccə və ya 70 rəkat namaza cinlər və insanların o gündə etdiyi əməllərin savabına bərabərdir. Bu zikirləri ruzini artırar və nemətləri daha da genişləndirər. İmam Əli əleyhissalam buyurur, Ey Kümeyl, əgər çətinlik sənə üz versə çoxludur. La həvlə və la quvvətə illə billəl-əliyyül. Əgər Allah tərəfindən sənə nemət çatsa çoxludur. Əlhəmdülillah. De ki, daha da çox artsın. Ruzin geç gələn zaman deyim, Əstəğfirullahi Rəbbi və ətəbü əli. Zikir insanın qəflətini aradan apardığı kimi, həm də səbəb olar ki, insan ilahi marifə öyrənsin, ahirəti üçün acıqə toplaya bilsin. Bəzən insanı günaha tərəf dəvət edirlər. Bu zaman yollar bağlanır. İnsan bilmir ki, həmin yol günah yoludur və həmçinin bilmir ki, bu yol niyə bağlandı. Sonra başa düşür ki, onu günah məclisinə dəvət etmişdilər. Başa düşür ki, bu yolu bağlayan həmin ilahi hövl olmuşdur ki, onunla günah arasında pərdə yaratmışdı. Həzrət Peyğəmbər s.ə.v. La həvlə və la quvvətə illə əliyyül əzim zikrini əşri həml edən mələklərin zikri kimi tanıtmışdır. Həmçinin hədisdə oxuyuruq ki, bu mələklərə ərş həml etmək əmr olunan zaman bu zikri onlara öyrədiblər. Bu zikir mələklər üçün çətinlikləri dəf etmək vasitəsidir. Bir nəfər kişi xəstəliyi üzündən Həzrət Peyğəmbər əleyhissalamın xidmətinə gələ bilmirdi. Həmin kişi gələn zaman Həzrət Rəsul-i Əkrəm s.ə.v. ona buyurdu. Nə səbəb olub ki, bizim yanımıza gec gəlirsən? Deyir, xəstəlik və yoxsulluq Həzrət Peyğəmbər s.ə.v. buyurur. Sənə elə bir dua öyrədim ki, Allah onun vasitəsilə xəstəlik və yoxsulluğu dəf etsin. Deyir, bəli. Bir müddət keçir və həmin kişi gəlib Peyğəmbərə deyir ki, mənim xəstəliyim və yoxsulluğum da səhv oldu. İnsanın ruhunun artmasına səbəb olan amil şükür və həmddir. Əgər hər kim
rüzgün çox olmasını istəyirsə, Allaha həmd etsin. Bu şükür dil şükürdən ürək şükürünə qədər gedib çatar. Həqiqi şükür odur ki, insan nemətdən kamala çatmaq yolunda istifadə edər. Hər cür ifrat və israfdan uzaq olar. Günah insanın rüzgünün ona çatmasına mane olar. Ona görə də insan hər gün etdiyi günahlarına görə tövbə etməlidir. Tövbə etməyin səmərələrindən biri də insanın iqtisadi çətinliklərinin həll olmasıdır. Və dedim ki, öz Rəbbinizdən bağışlanmaq diləyin. Çünki O çox bağışlayandır. Göydən sizə bol yağış göndərsin və sizə mal, dövlət və oğullar yardım etsin. Sizin üçün bağlar yaratsın və sizin üçün çaylar axıtsın. Həzrət Peyğəmbər s.ə.v buyurur, Hər kim çoxlu istiğfar edər, Allahdan üzrxahlıq istəyər, Allah hər qüssədən ona rahatlıq verər. Hər bir çıxılmaz vəziyyətdən çıxış yolu qoyar. Ona güman etmədiyi hər yerdən ruzi verər. Həzrət Peyğəmbər s.ə.v buyurur, O kəs ki, ruzini ləng əld edir, gərək istiğfar edib Allahdan bağışlanma istəsin. Əmir əl-Müminin əleyhissalam buyurur, İstiğfar və Allahdan bağışlanma istəmək insanın ruzini artırar. İmam Əli əleyhissalam yenə buyurur, Çoxlu istiğfar edin və Allahdan üzr istəyin ki, ruzini cəzb etsin. Ərabi namazı Seyyid İbn-i Tavuz Cəmalul Üslub kitabında nəql edir. Səhrada yaşayan bir kişi Rəsul-i Əkrəmin yanına gəlib dedi, Ya Rəsulallah, atam anam sənə qurban olsun. Biz səhrada yaşayırıq və şəhərdən uzaqıq. Hər cümə günü cümə namazı üçün şəhərə gələ bilmirik. Bizə elə bir əməli təlim ver ki, onu yerinə yetirəndə cümə namazının savabına nail olum və qəbiləmin yanına qayıdanda qəbiləmin əhlinə də o əməli öyrədim. Həzrət buyurdu, İki rəkət namaz qıl, birinci rəkətdə həmddən sonra 7 dəfə fələq və ikinci rəkətdə həmddən sonra 7 dəfə Nas surəsini oxuyub, namazın salamından sonra 7 dəfə ayətül kürsünü oxu. Təzədən qalxıb 8 rəkətdə 2 salamla qıl, yəni 2 ədəd 4 rəkətli namaz kimi. Təzədən qalxıb 4 rəkətdə qılırsan. Namazın rəkətlərində həmddən sonra Nəsr surəsi 1 dəfə və İxlas surəsini 21 dəfə oxuyub, namazı təşəhhüs və salamları bitirdikdən sonra 7 dəfə bu duanı oxu. Ya heyyu, ya qeyyumu, ya zəlcəlali və ikram, ya ilhal əvvəlinə vəl axirinə, ya ərməhər rahimin, ya rəhmənat dünya vəl axirəti və rəhmuna, ya Rəbbi, ya Rəbbi, ya Rəbbi, ya Rəbbi, ya Rəbbi, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, ya Allahu, salli ala Muhammedin və ali Muhammed vəxfirli. Sonra həcətlərini istəyib 7 dəfə deyil. La havla və la quvvətə illə billəy əliyyəl-əzim və de, Sübhanallahi Rəbbilər şil-kərim. Həzrət buyurdu, And olsun məni elçi göndərən Allaha, bu namazı cümə günü qılan hər bir mömin kişi və möminə qadının beşdə getməyini zaminəm. Onu qılan şəxs yerindən qalxmamış özün eləcə də ata-anasının günahları bağışlanır. Ayətullah Beccəd öz tələbələrinə və yaxınlarına cümə axşamı günü qılınan bu namazı çox tövsiyə edər və buyurardı. Ayətullah Seyyid Mürtəza Kəşmiri nə zaman bu namazı qılardı, ona hədiyə çatardı. Bu namazı qılmağın qaydası 4 rükətli namazdır ki, 2 rükət, 2 rükət qılınar. Birinci rükətdə həmddən sonra 11 dəfə Tövfid İxlas surəsini oxumaq, ikinci rükətdə həmddən sonra 21 dəfə Tövhid İxlas surəsini oxumaq, üçüncü rükətdə həmddən sonra 31 dəfə Tövhid İxlas surəsini oxumaq, dördüncü rükətdə həmddən sonra 41 dəfə Tövhid İxlas surəsini oxumaq. Namazı bitirəndən sonra 51 dəfə Tövhid İxlas surəsini oxumaq və 51 dəfə salavat demək lazımdır. Sonra səcdəyə gedib 100 dəfə Ya Allah demək, sonra Allahdan hacət istəmək. Həzrət Peyğəmbər s.ə.v bu namaz haqqında buyurur, Əgər Allahdan istəsə kimi dağı məhv etsin, dağ məhv olar. Yağış yağmaq istəsə, yağış mütləq nazil olacaqdır. Həqiqətən onunla Allah arasında heç bir mani olmaz. Allah Taala o kəsə ki, bu namazı qılar və hacətini Allahdan istəməz, qəzəb edər.